Etim İlhan Əliyevdən. Mənim prezidentim Allah Taaladır. Allah evinizi yıxsın sizin haram yiyənlər. Hamısını, bana başqadır görsən. Bu mənim, Əliyev Emin. Əliyev Emin. Bak bu başqadır. Mən sizin qanunlara tabi olmuram. Çal, isyan edirəm sizinlə. Öldürün məni. Öldürün, dərman verin, zəhər verin. Cəhənnəm olum çıxın gedin. Bəşdürün. Bura Gəncənin məşəl postudur. Samuka dönen yoldu. Bak buradaki posta böyük maşınları saxlayır. Mən böyük 3 maşını idare edirəm. Saxlayıb məni 200 manat cərimə edir. Yaxşı, mən neyim onda? Mən 190 manat da almıram. 200 manatı nazir götürəcək özünə, özünə villa tikəcək. Oğluna yaxşı maşın alacaq. Acaba biz acından ölək? Bu nəyə düzgündür bunun? Saxlayır o posta, pul verirsən, keçirsən. Pulun yoxdursa yazır 200 manat göndərir səni. Bu düzgündür. Mən kimçin oğul böyüdürəm. Sizin üçün xeyr ola. Maska bir maskamı taxıram. Çörək pulumu qazanıram bu yeşə maşından. Niyə belə edirsiniz? Mən hardan çıxardım verim 200 manatı? Hardan verim kiraya pulunu? Hardan verim kommunalli xərci? İlham Əliyev, sən inanam. Bəs durun. Sən nazirlərin keyfini. Şeyh deyir ki, vicdan ne olacaktı bilmirəm. Ne cevap vermişsin? Vicdan tökülüp yere yerden yıkmak lazımdı onu.